Müdafiə Nazirliyinin General Mayoru Bəkir Orucovun həbsi təsdiqlənib. O, Ramil Əhmədov və Rahib Məmmədov tərtər işinə görə həbs ediliblər. Onlar işgəncə və başqa ağır cinayətlərdə ittiham edilirlər. Baş prokurorluq bildirir ki, icraatın təzələnməsindən bəri 17 nəfər məsuliyyətə cəlb edilib. Onlardan 12-si həbs edilib, biri axtarışa verilib, 4-ü isə ondan əvvəl həbs olunub. Özünü yaşadığı evin həyətində yandıran Ucarın Alpod kənd sakini 1-ci Qarabağ müharibəsi iştirakçısı Nazir Həsənovun vəfat etdiyi bildirilir. Sentyabrın 4-də intihara cəhd edən Həsənovun ailəsi Toplum TV-yə qazinin intihara səbəb kimi aldığı ikinci qrup ərillik pensiyası və prezident təqaüdünün kəsilməsini göstərib. Ancaq Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi ailənin iddialarını əsassız sayıb. Rusiyanın şimal axını bir boru kəməri ilə təbii qazın nəqlini dayandırmasından sonra Avropa valyutaları təzyiqə məruz qalıb. Asiya maliyyə bazarlarında avronun dəyəri 2002-ci ildən bəri ilk dəfə 0,99 dollardan aşağı olub.